Salam, hər vaxtınız xeyir olsun. Gün Astv-yə baxırsınız. Studiyada Aynur Zahiddir. Əvvəlcə iyunun 24-ü Hicri Şəmsi təqvimi ilə tir ayının 3-ünü olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. 5 dövlət BMT-yə İranla bağlı tələb irəli sürdü. Naxçıvan istiqamətində mövqelərimiz atəşə tutuldu. Kremldən Laçın yolu ilə bağlı çağırış. Rusiyada hərbi qiyam, Wagner paytaxta yaxınlaşdı. Ölkənin bölünməsinə imkan verməyəcəyi Putin xalqa müraciət etdi. İndi isə daha ətraflı. İran Prezident Aparatının gizli sənədlərinin hakerləri tərəfindən ələ keçirilməsindən sonra əhəmiyyətli məlumatlar mediaya sızdırılıb, gizli sənədləri devirənə dək üsyan hakeri qrup ələ keçirib. Sənədlərdə İran İnqilab Keşikçiləri Korpusunun ideoloji təbliğat və mədəni fəaliyyət üçün 2 trilyon 336 milyard tümən əlavə büdcə istədiyi dəks olunub. Bundan bir müddət əvvəl də ölkədə dini təbliğat mərkəzlərinin büdcəsi artırılıb. Qəribədir ki, işçilərin, müəllimlərin və təqaüdçülərin maaşlarının artırılması ilə bağlı tələbləri qulaq ardına vuran İran hökuməti bu cür xərclərə səxavətlə vəsait ayırır. Amerika, Britaniya, Fransa, Ukrayna və Albaniya İranla Rusiyanın Ukraynaya qarşı müharibədə pilotsuz uçuş aparatı əməkdaşlığı barədə tədqiqat aparılmasını BMT-dən tələb ediblər. Sözü gedən 5 dövlətin Təhlükəsizlik Şurasında oxunmuş birgə bəyanatını Amerikanın BMT-dəki elçisi Thomas Greenfield səsləndirib. Rusiya Ukraynaya qarşı müharibədə Təhlükəsizlik Şurasının qətnaməsini pozur. Bu ölkə İrandan yüzlərlə mühacir və şahid pilotsuz uçuş aparatları alıb. Rusiya həmçinin İranın köməyi ilə bu PUA-ları Rusiya ərazisində istehsal etmək istəyir. Rus ordusu bir neçə həftədir ki, PUA-larla Kiyevə və ölkənin infrastrukturuna həmlələr edib. Ukrayna əhalisini qırıb və onlarda vahimə yaradıb. BMT dünya ictimaiyyətinin bu tələbi ilə razılaşmalı və İranla Rusiyanın qanunsuz hərəkətləri barədə tədqiqat və araşdırma aparmalıdır deyə bəyanatda bildirilib. İranın BMT-də təmsilçiliyi bu bəyanatı Ukrayna müharibəsində İranı pis imicdə təqdim etmək təşəbbüsü adlandırıb. Buraxılışımız davam edir. Ermənistan Silahlı Qüvvələri sərhəddə atəşkəsi pozub, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. İyunun 24-ü saat 10:40-dan 11:00-dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərəh rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Azərbaycan Respublikasında akreditə olunmuş diplomatik korpus üzvlərinin Laçın şəhərinə səfəri başlayıb. Diplomatik korpus, o cümlədən hərbi ataşələr təyyarə ilə Zəngilan Beynəlxalq Hava Limanına iniş ediblər. Onlar buradan Laçın şəhərinə yollanıblar. Səfərdə 33 ölkə, 10 təşkilatdan ümumilikdə 60-a yaxın diplomat və hərbi ataşə iştirak edir. Qonaqlar Laçında aparılan yenidən qurma və abadlıq işləri ilə tanış olacaq. Laçın şəhəri 1 dekabr küçəsinə salınmış ilk yaşayış məhəlləsinə baxış keçirəcəklər. Bundan əlavə diplomatik korpus nümayəndələrinin Laçında qurulmaqda olan Agrosənaye Parkını ziyarəti də nəzərdə tutulub. Xarici diplomatlara Həkəri çayının sahilində salınan Laçın bulvarı haqqında da ətraflı məlumat veriləcək. Səfər çərçivəsində diplomatik korpus nümayəndələrinin Zabux kəndində tam sürətlə davam edən tikinti quruculuq işləri ilə də yaxından tanış olması planlaşdırılır. Səfərin son dayanacağı kimi xarici diplomatlar Zəngilanın Ağalı kəndinə gedəcəklər. Onlara Ağalda tətbiq edilən ağıllı kənd konsepsiyası haqqında məlumat verilməsi nəzərdə tutulur. Davam edirik. Bugün Azərbaycanın dövlət, siyasi və ictimai xadimi, Milli Hərəkatın lideri, Azərbaycan Xalq Cəbhəsinin sədri və Azərbaycan Respublikasının ikinci prezidenti Əbülfəz Elçibəyin doğum günüdür. Əbülfəz Qədirqulu oğlu Əliyev 24 iyun 1938-ci ildə Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Kələki kəndində anadan olub. 7 illik Unuskənd məktəbini bitirdikdən sonra Ordubad şəhər 1 saylı orta məktəbində təhsilini davam etdirib. 1957-ci ildə Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Ərəb Filologiyası şöbəsinə daxil olub. Buranı bitirdikdən sonra təyinatla SSRİ Hidrolayihə İnstitutunun Bakı şöbəsində tərcüməçi işləyib. Əbülfəz Elçibəy hələ tələbəlik illərindən Sovet rejiminin müstəmləkə siyasətinə qarşı
qarşı mübarizə aparıb, gizli tələbə dərnəkləri yaradıb və azadlıq ideyalarını geniş şəkildə yayıb. Məhz bu səbəbdən 1975-ci ildə həbs edilib, lakin həbs də onu yolundan döndərə bilməyib. 1988-ci ildə Azərbaycanda milli hərəkət başlayanda Elçi bəy ona rəhbərlik edib. O, Azərbaycan Xalq Cəbhəsini yaradanlardan biri və sədr olub. 1992-ci il iyunun 7-sində prezident seçilən Əbülfəz Elçi bəy, bir il sonra Gəncədə başlayan hərbi qiyamdan sonra Bakını tərk edib və vətəndaş müharibəsinə yol verməmək üçün 1993-cü il iyunun 17-sində doğulduğu Orduvad rayonunun Kələki kəndinə gedib. İyunun 24-də Milli Məclisin qərarı ilə səlahiyyətlərinə son verilmiş Əbülfəz Elçi bəy daha sonra Bakıya qayıdaraq fəaliyyətini Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Bütöv Azərbaycan Birliyinin sədri kimi davam etdirib. Əbülfəz Elçi bəy 2000-ci ilin avqustun 22-sində Türkiyənin Ankara Dövlət Xəstəxanasında dünyasını dəyişib və Fəxri Xiyabanda dəfn edilib. Rusiya Xarici İşlər Nazirliyi Laçın sərhəd keçid məntəqəsi ilə bağlı Azərbaycana çağırış edib, bu barədə ölkənin Xarici İşlər Nazirliyindən bildirilib. Moskva, Bakı və İrəvanla təmaslarda Laçın dəhlizi ətrafında vəziyyətin nizamlanması istiqamətində fəal səylərini davam etdirəcək. Bu barədə Rusiya Xarici İşlər Nazirliyindən bildirilib. Rusiya Bakını Laçın dəhlizi boyunca nəqliyyatın hərəkətini tamamilə açmağa çağırır. Rusiya Federasiyası Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası üzrə ritmik işin vacibliyini qeyd edir, lazımi məsləhətçi yardımı göstərməyə hazırdır deyə məlumatda qeyd edilib. Bugün Rusiyada hərbi qiyam baş verib. Belə ki, Rusiyanın Wagner xüsusi hərbi şirkəti paytaxt Moskvaya doğru yürüşə başlayıb. Bu barədə qurumun başçısı Yevgeni Prigojin bildirib. 25 minlik ordu ilə Moskvaya doğru hərəkət edirik. Onlar bizi qarşılayıb qucaqladılar. Sona qədər gedirik. Biz uşaq qatili deyilik. Uşaq qatili müdafiə naziri Sergey Şayqudu. O 18 yaşlı uşaqları döyüş meydanına atır deyə Prigojin belə deyib. Wagner xüsusi hərbi şirkətinin başçısı vurğulayıb ki, Rusiyanın baş qərargah rəisi Valeri Gerasimov təyyarələri havaya qaldırmaq və mülki əhali arasında hərəkət edən kolona atəş açmaq əmrini verib. Pilotlar əmrə tabe olmaqdan imtina ediblər. Onlar üçün mülki vətəndaşları öldürmək heç nədir. Xatırladaq ki, Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeni Prigojin bildirib ki, Rusiya hərbiçiləri Wagner muzlu hərbi təşkilatının arxa düşərgələrinə raket zərbələri endirib, bir çox döyüşçü ölüb. Bundan sonra Rusiya Federal Təhlükəsizlik Xidməti silahlı üsyana təhrik faktı üzrə cinayət işi açıb. Rusiya Federasiyasının Baş Prokurorluğu isə bildirib ki, Prigojinin əməllərinə lazımi hüquqi qiymət veriləcək. Eyni zamanda Moskvada təhlükəsizlik tədbirləri də artırılıb və paytaxtın bütün ən mühüm dövlət energetika və nəqliyyat infrastrukturu obyektləri ciddi mühafizəyə götürülüb. Xüsusi xidmət orqanlarına və orduya yaxın mənbələr bildiriblər ki, Don şosesində postlar qurulub, məntəqələrdəki növbətçilərə təhlükə zamanı öldürmək üçün atəş açmaq əmri verilib. Bundan əlavə, Rusiya mətbuatı Moskvada təhlükəsizlik qüvvələrinin yüksək döyüş hazırlığı vəziyyətinə gətirildiyini yazır. Bu arada Rusiyanın Rostov şəhərində həftə sonu planlaşdırılan kütləvi tədbirlər ləğv edilib. Bunu Rostov vilayətinin qubernatoru Vasili Qalubev deyib. Qalubev vətəndaşları şəhər mərkəzinə getməkdən çəkinməyə və evlərini tərk etməməyə çağırıb. Qeyd edək ki, Wagner xüsusi hərbi şirkəti başçısı Yevgeni Prigojinin özü də Rostov şəhərindədir. Artıq Rostov şəhəri Vagnerçilər tərəfindən ələ keçirilib. Rusiya Federasiyasının prezidenti Vladimir Putin ölkədə yaranmış vəziyyətlə bağlı xalqa müraciət edib. Dövlət başçısı qiyam qaldırmış Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeni Prigojini satqınlıqda ittiham edib. Prezident bildirib ki, ölkənin 1917-ci ildə olduğu kimi qardaş qırğınına və bölünməsinə imkan verilməyəcək. Putin bildirib ki, onlar üsyanla Rusiyanı məğlubiyyətə və təslim olmağa sövq etməyə çalışırlar. Rusiya özünü daxili xəyanətdən qoruyacaq. Vladimir Putin silahlı üsyanla bağlı vəziyyəti ölkəyə və xalqa vurulan zərbə və satqınlığı adlandırıb. Hərbi qiyamı təşkil edən Rusiyaya xəyanət edib və buna görə cavab verəcək. Mən bir Rusiya vətəndaşı kimi ölkənin müdafiəsi üçün hər şeyi edəcəm, qətiyyətli addımlar atılacaq. O, hərbi qiyamın təşkilatçılarının zərərsizləşdirilməsi üçün müvafiq əmir verildiyini deyib. Wagner böhranından sarsılan Rusiya Ukraynanın bir çox bölgəsinə raket zərbələri indirib. Ukraynada raket həyəcanı verilib, bəzi ərazilərdə partlayış səsləri eşidilib. Kiyev meri Vitali Kliçko raketlərin şəhərin bəzi hissələrinə düşdüyünü açıqlayıb. Səlahiyyətlilər vətəndaşları hücum xəbərdarlığına diqqət yetirməyə çağırıb. Eyni zamanda qeyd edilib ki, hava hücumundan müdafiə qüvvələri hücumların qarşısını almağa çalışıb. Rusiyada elitalar arasında parçalanma açıq-aydın görünür. Bunu Ukrayna Prezident Ofisinin müşaviri Mikhail Podolyak Twitter-da yazıb. Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeni Prigojinin silahlı qiyamına münasibət bildirən müşavir qeyd edib ki, tərəflərin razılığa gələrək problemi həll etmələri mümkün olmayacaq.
kimsə mütləq itirməlidir. Ya Wagner Muzlu Hərbi Təşkilatının rəhbəri Yevgeni Prigoşin, ya da qarşı tərəf. Rusiyada hər şey yeni başlayır. Xatırladaq ki, Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeni Prigoşin bəyan edib ki, Rusiya hərbiçiləri Wagner Muzlu Hərbi Təşkilatının arxa düşərgələrinə raket zərbələri endirib, bir çox döyüşçü ölüb. Bu vəhşiliyə necə cavab verəcəyimizə qərar verəcəyik. Növbəti addım bizimdir. Bundan sonra Rusiya Federal Təhlükəsizlik Xidməti Yevgeni Prigoşinə qarşı silahlı üsyana təhrik faktı üzrə cinayət işi açıb. Rusiya Federasiyasının baş prokurorluğu bildirib ki, Prigoşinin əməllərinə lazımi hüquqi qiymət veriləcək. Müdafiə Nazirliyi isə Wagnerin arxa düşərgələrinə zərbə endirilməsi ilə bağlı iddialarını yalan məlumat adlandırıb. Prezidentin mətbuat katibi Dmitri Peskov vurğulayıb ki, güc strukturları Rusiya Prezidenti Vladimir Putinə üsyan cəhdi ilə bağlı görülən tədbirlər barədə hesabat verir. Qazaxıstanın Rusiyadakı səfirliyi həmvətənlərinin mövcud təhlükəsizlik təhdidləri ilə əlaqədar Ukrayna ilə həmsərhəd olan Rusiya bölgələrinə getməməyə çağırıb, müvafiq məlumat diplomatik nümayəndəliyin saytında yerləşdirilib. Diplomatlar Rusiyada ilk növbədə Ukrayna ilə həmsərhəd bölgələrdə olan həmvətənlərindən Qazaxıstanın Moskvadakı səfirliyində konsulluq qeydiyyatına düşmələrini xahiş edirlər. Səfirlik bildirib ki, force-major hallar baş verdikdə Qazaxıstan vətəndaşlarına bütün lazımi yardım və dəstək göstəriləcək. Günas TV-yə baxırsınız. Birləşmiş Ştatlar kəşfiyyatında Çinin Wuhan Virusologiya İnstitutunda baş verən hadisənin koronavirus pandemiyasına səbəb olduğuna dair heç bir sübut yoxdur. Bu barədə Amerika Kəşfiyyat Xidmətlərinin Birləşmiş Ştatlar Konqresinə göndərilmiş hesabatında deyilir. Sənədin məxfilikdən çıxarılan variantı ölkənin Milli Kəşfiyyat Direktorunun ofisi tərəfindən ixtisarlarla açıqlanıb. Sənəddə deyilir ki, Birləşmiş Ştatlar Kəşfiyyat Cəmiyyətinin bütün departamentlərinin qiymətləndirilməsinə əsasən SARS-CoV-2 virusu bioloji silah kimi hazırlanmayıb. Bundan əlavə qiymətləndirmələrə görə bir sıra Wuhan Virusologiya İnstitutunun alimləri ənənəvi laboratoriya üsullarından istifadə edərək koronavirusların genetik formalarını öyrəniblər. Bununla belə Birləşmiş Ştatlar Kəşfiyyatının bu təcrübələrdə SARS-CoV-2-nin istifadəsinə dair heç bir dəlil yoxdur. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. 5 dövlət BMT-yə İranla bağlı tələb irəli sürdü. Naxçıvan istiqamətində mövqelərimiz atəşə tutuldu. Kremldən Laçın yolu ilə bağlı çağırış. Rusiyada hərbi qiyam, Wagner paytaxta yaxınlaşdı. Ölkənin bölünməsinə imkan verməyəcəyik, Putin xalqa müraciət etdi. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidi ilə salamat qalın.